Türkiye'den Azerbaycan'a gelen her bir şahsa büyük mühabbet ve sevgiyle yanaşıldığını gördük. Türkiye'de de Azerbaycan'a büyük mühabbet, sevgi, kardeş münasibeti sergilenir. Bu haqda keçirilen mətbuat konferansı zamanı Türkiye Büyük Millet Meclisi'nin Xarici Əlaqələr Komissiyasının sədri Akif Çağatay Kılıç bildirdi. O həmçinin bildirdi ki, vətən müharibəsi dövründə dünyada Azerbaycan'a karşı təbliğat aparmağa çalışdılar. Biz bu səylərə karşı çıxdıq. Azerbaycan'la birgə bu səylərə karşı uğurla mübarizə apardıq. Dünyaya işğalçının, hücum edən tərəfin kim olduğunu çatdırdıq. Bütün dünya sülh və sabitlik tərəfdarının Azerbaycan olduğunu gördü. Tabii şimdi devam edecek olan önümüzdeki günlerdeki süreçte de yine Azerbaycan'ın bu anlamda bölgenin huzuru ve gelişmesi için ön ayak olduğu ve her zaman tüm insanların huzur içerisinde müreffeh bir yarına yürümesi için mücadele ettiği ve edeceğini açıkça ortaya koydu. Tüm dünya yine kimin huzurdan yana olduğunu açıkça görmüş durumda. Bu anlamda biz de yeni gelişecek olan ve gelişen gündemler çerçevesinde farklı konularda, yani bunlar siyasi konular, aynı zamanda bu anlamda işgal edilmiş olan bölgenin tekrar Karabağ'ın ayağa kalkması, imar edilmesi, oradaki insanların evlerinin yuvalarına kavuşması için her türlü desteği vereceğimizi zaten açıkça ortaya koymuş idik. Akif Çağatay Kılıç həmçinin Türkiyə-Ermənistan münasibətləri məsələsinə də toxundu. Bildirdi ki, Ermənistan öz məsuliyyətini başa düşsə, üzərinə düşən vəzifələri yerinə yetirsə, bölgədə sülh və sabitlik daimi bərqərar olacaq. Heç kim haqqından vaz keçib sizinlə münasibət qurmaz. Bunun üçün də beynəlxalq təşkilatlarda, o cümlədən parlament assambleyalarında Azərbaycanla birgə lazım olarsa, bunları 1000 dəfə anlatmaqda qərarlıyıq.